Avqust ayının 7-sində polisdən gördüyüm öz başlanmalarla bağlı sizə müraciət etmişəm. Avqust ayının 7-sində mənim oğlum motosikletlə Ford markalı maşını vuraraq hadisə yerindən qaçmışdır və övladımı xəstəxanaya aparmışlar və təcili yardımla mənə zəng gəldi ki, övladın yaralı bir vəziyyətdə xəstəxanaya yerləşdirilib. Mən hadisədən bir saat keçməsinə baxmayaraq xəstəxanadan polisə məlumat verilmədiyinə görə irad tutdum və orada bir saatdan artıq müddətə olmasına baxmayaraq mən yenə də orada polisi gözlədim. Polis əməkdaşı gəlmədi, mən hadisə yerinə gəldim. Hadisə yerinə gəldiyim zaman yenə də 2 saat vaxt keçməsinə baxmayaraq heç bir polis əməkdaşından gəlmədiyini gördüm və mən 112 xidmətinə zəng edərək hadisə barədə məlumat verdim. Sonradan Anar Məmmədov adlı Xətai rayon polis dairəsinə tədqiqatçı gəldi. Tədqiqatçı gəldi və mən tədqiqatçı gəldiyi zamana qədər hadisəni törədib hadisə yerindən qaçmış o Ford markalı maşının sürücüsünün nömrəsini çəkdi Fordun telefonuna. Getdim Şuşa kafesindən tapdım və hadisəni törədib qaçdığı zaman orada hadisə yerində qaçmaq istəyən 99KC065 nömrəli Fordun sürücüsü ilə mən əlaqə saxladım. Əvvəlcə boynundan aldı. Sonradan mənim maşın nömrəsi məndə olduğunu bildikdən sonra hadisə yerinə dəfələrlə çağırdım. Gəlmədi. Və hadisədən 2 saat sonra Anar müəllim hadisə yerinə gəldi və Anar müəllimə mən həmin Fordun sürücüsünün maşın nömrəsini də verdim. Mobil telefonla da əlaqə saxladı və ondan sonra hadisə yerinə gəldi. Sürücü hadisə yerinə gəldikdən sonra sürücü ilə Ford polis əməkdaşı Fordun sürücüsü ilə nə danışdı bilmirəm. Ondan sonra həmin polis əməkdaşı mənim övladıma qarşı, yəni övladımı susu günahkar çatmağa başlamışdı orada və mən bunda polisə iradımı bildirdim ki, yəni polis əməkdaşına yaraşmayan bir hərəkətdir. Və bu hadisədən sonra mən polisə sizin haqqınızda adəti olan orqanlara müraciət edib şikayət edəcəyimi bildirdiyim zaman o hadisədən sonra mənim övladımı götürüb aparıb polis idarəsində bir sutka yaralı vəziyyətdə övladımı polis idarəsində saxlayıb o 4-cü polis bölməsində və səhərsi günü məhkəməyə olduğu zamanda olmayan bir şeyləri övladımın üstünə şər ataraq günahkar çardıra yazıq yüklü polisi təhdir edib, polisi söyüb digər belə bir şeylər və həmin hadisə zamanı, mən bunda xüsusu vurgulamaq istəyirəm ki, mənim oğlum hadisənin şokundan danışmaq belə qabiliyyəti yox idi və polisdən mən danışmışam, nə danışmışamsa və həmin mən bunları məhkəmədə həmin rayon Xətai rayon məhkəməsində mən İbrahim İbrahimli hadisənin olduğu kimi danışmamın baxmayaraq övladıma 30 sutka iş kəsmək istəyirlər və mən orada da apellyasiya məhkəməsi bu arada şikayət edəcəyimi bildirdikdən sonra bu qərar çıxartdı ki, mənim övladıma 200 manat cərimə kəsiblər. Mən özümü tuturam vilayət Eyvazova. Nazirimiz hara baxır? Nə qədər vaxt olur polis öz başınalığa? Əvvəllər biz özümüzü polisə təslim edirdi ki, polis bizim hüquqlarımızı müdafiə eləsin. Artıq biz bu günləri polisin özümüzü müdafiə edirik. Nə zamana qədər olacaq? Hara baxır bu dövlət başçıları? Hara baxır Respublika baş prokurorluğu? Hara baxır nazirimiz? Hara baxır? Hara baxır bu ölkə başsızmı? Hara baxır mənim Azərbaycan prezidentim? Hara baxır mənim vise prezidentim? Kim verib bu boyda hüquqları öz başlanıb başlanıb gedir polis idarələrində? Xahiş edirəm, Anar Məmmədovun cəzasını çatmasını istəyirəm. Əks təqdirdə mən Avropa İnsan Haqlarına müraciət edəcəm.